Azərbaycanın dahi şairi və mütəfəkkiri Nizami Gəncəvinin dünyanın bir çox şəhərində abidəsi var. Onlardan biri də 2012-ci ildə Çin paytaxtı Pekində qoyulub. Paytaxt sakinlərinin və qonaqların ən çox ziyarət etdikləri Çayın parkındakı bu abidə Nizami Gəncəvi irsinin Çində tanınılmasında müstəsna rol oynayır. Tozdan qorulmuş büstün müəllifi müxtəlif xalqların dahi lərinin abidələrini hazırlamaqla məşğul olan Çinin tanınmış heykəltəraş rəssamı, Çin Kreativ Sənaye Alyansının prezidenti professor Yuan Sikundur. O, Nizami Gəncəvinin büstünü təxminən 8 ay hazırladığını, dahi şairin daxili ailəmini dəqiq təqdim etmək üçün onun əsərlərini mütaliə etdiyini deyir. Azərbaycan böyük tarixi və zəngin mədəni irsə olan bir diyardır. Nizami Gəncəvi isə Azərbaycan xalqının bəşəriyyətə bəxş etdiyi dahi idi. Onun poeziyası mənəvi kamilliyi, insanpərvərliklə fərqlənir. Nizami Gəncəvi öz əsərləri ilə bütün dünya xalqlarını ədalətə, humanizmə, saf sevgiyə çağırıb. Məhsələ ona görədir ki, Şərq poeziyasının görkəmli nümayəndəsi olan Nizaminı bütün dünyada tanıyırlar, oxuyurlar, onun irsini araşdırırlar. <laughs> Tələmüş heykəltəraş Nizami Gəncəvinin gözəl şair olmaqla yanaşı dərin elmi biliklərə malik olduğunu deyir. O, elə əsərləri vasitəsilə də elmi biliklərini insanlara çatdırmağa çalışıb. Professor Yuan Siyun deyir ki, bu parkı ziyarət edənlər dünya ədəbiyyatı irsində Nizami Gəncəvi kimi bir dahi nə olması barədə məlumat əldə edə bilərlər. Heykəltəraş bir neçə gün əvvəl Prezident İlham Əliyevin sərəncamını əsasən Azərbaycan ilə Çin arasında mədəni əlaqələrin inkişafındakı xidmətlərinə görə dostluq ordeni ilə təltif olunması barədə xəbəri eşitəndə çox sevindiyini söylədi sözü birbiə təşəkkür. Məni yəfur. Bu mükafatı Nizami Gəncəvi elində layiq görülməyim mənim üçün qürurvericidir. Təəssüf ki, indiyədək prezident İlham Əliyevlə görüşmək imkanım olmayıb. Ümid edirəm ki, nə vaxtsa Azərbaycan səfər edəndə bu cür yüksək ordenə layiq görüldüyüm üçün prezident Əliyevə şəxsən təşəkkür edəcəm. Mən hətta Çin kalliqrafiya sənəti janrında Azərbaycan prezidentinin rəsmini də çəkmişəm. O Yu jihuai la wo ye yinggai dao nemu ge rongyao de guojia. <laughs> Yuan Sikun Azerbaycan'a səfər edib ölkəmizi daha yaxından tanımaq, ən əsası isə daha nizaminin şəhəri olan Gəncəni görmək istəyir. Wo yinggai wo zai song yi chun dao. Wo xie bai xian.